Bələdiyyə demişəm, bələdiyyə deyir ki, dövlət əhəmiyyətli işlər gedir. Ona biz qarışa bilmirik, mənlik deyil. Bax 100 minlik elektrik. Bax bunu o biri boşaldılıb aldı. Bax nə vaxtsa düşəcək təpəmizə. Bizi sayan yoxdur. 1 qram yanı bizdən təsir fikrimizi önəmli bilmirlər ki, nə olan şeydir. Hamısı gəlir öz başından gəlirlər qardaş. Kim hardan istəyir ekskavator qoyur, alırlar pulun qazı ilə. Noruz müəllim istəyəcən icra hakimiyyəti burada əkin əkir. Bir bura, bir də çayın içində gedək göstərəcəm. Bizim torpaqda alıb Noruz müəllimin adından istifadə edir ki, Noruz müəllim əkib. Bunlar hamısı girib içəri qardaş. Bax burdan qorxuludur. Mal heyvan sürə bilmirik adam. Heç nə eləyə bilmirik bu kətdə. Bir gündə daşınmayan yerdən bir 2000 maşın gedir burdan. Bunun altı kənddir. Altı kənddir yaşayış məntəqəsində hamısı. Kənd cəmaatı yaşayır. Kəndisi evlərin yanı qazılır. Yəni kəndisi də qazılır belə. Bu torpağı mən əkirdim. 78 ildir mən əkirdim. Aldılar mənim əlimdən verdilər bax qazıntıya. 3 aydan çoxdur ekofəallarımız Laçın yolunda erməni vandallarına qarşı təbiətimizi qorumaqla məşğuldular. Siyəzəndəki halı görüb Qarabağdakı vəziyyətə şükür ilahi dedik. Siyəzənin Alxanlı kəndində əhali bir gün elə qalxacaq ki, heç icra başçısı Novruz müəllim nə baş verdiyini anlamağa macal tapmayacaq. Başımıza torpaq əliyəndə, əkin sahələrimizi satanda, həyatımızı təhlükə altına alanda yəqin ki, Novruz Novruzov baş verə biləcəyi olayları gözə alıb deyə vətəndaşlar etiraz edir. Yoxsa əhalidən əkin torpaqlarını alıb Türk iş adamı Aydın Polad'ın rəhbərliyi etdiyi Polad İnşaat şirkətinə satmazdı. Bu Polad'ın hikməti nədirsə, bələdiyyə sədri Muradov Əbülfəz də sanki dilini udub ya da verilən şirinlik məmurlarımızı susmağa vadar edib, əkinə yararlı torpağın üst qatını qazıb, maşınlarla satıb, qaz vurub qazan dolduran, haqqını verib siyəzəndə at oynadan türk vətəndaşı rayonda əhali dərdi çəkməyəcək ki. Çəkiliş etdiyimiz vaxt həqiqətən vəziyyətin acınacaqlı olduğunu müşahidə etdik. Torpaqlara qarşı bu qədər vandal hərəkət hansı kitaba yazılıb görəsən? Muxtar Babayev, sizə səslənirik. Rəhbərliyiniz altında Azərbaycanın təbiəti məhv olmaq üzrədir. Siyəzənli məmurların tamahı yerin ta 8-10 metrlik dərinliklərinə qədər uzanıb. Bir gün baş verə biləcək fəlakətə görə kim cavab verəcək? İddia olunduğu kimi kəndinin əkin sahəsinin yarısını pullu Türkiyə satan, yarısında özü əkən icra başçısı, yoxsa dövlət əhəmiyyətli iş gedir, mənlik deyib deyən, yaxasını kənara çəkən bələdiyyə sədri. Cavabını reportajda tapmağa çalışırıq. Bura nədir? Salamlayıram bir daha izləyicilərimizə. Bura əkin sahəsidir. Bu tərəfin o biri başıdır, eyni. Siyəzən rayonu Alxandı kəndi. Siyəzən rayonu Alxandı kəndi, bəli. Yeni kənd Alxandı, bura əsas Alxandı kəndi gedir. 132 kənddə ev olub vaxtı ikən. Çox təəssüflər olsun ki, 5-6 dənə ev qalmıb. Bu cür şeylərə görə. Bax, fikir verin, qazırlar o biri tərəfin. Toz, duman və s. Bərbad günə. Bütün əkinçinin işin eləyirlər bərbad. Çəkdiyi əziyyət eləyirlər bərbad. Bax, hər tərəf gözsüz daşdır. İndi o biri tərəfə keçib daha yaxından tanış olacağıq. 30 metr, 35 metr, 25 metr. Qazıblar, yarğanlar əmələ gəlir. Bax, indi gəlib danışacaq kənd cəmaatı ki, necə heyvanları düşür ölür, necə əziyyət çəkirlər, evdə tozdan otura bilmirlər. Amma deyir, evladlarımızın yəni bir hektar yer ala bilmirik ki, əkək. Ona görə də kəndçi iş olmadığına görə qaçıb gəlir şəhərə, 200-300 manata. Şərait yaradılsa, burada yəni, əkər, biçər, bolluq olar. Cənab prezident də ondur zaten. Bu məsələ burasındadır. Bizi narahat edən bu kimi şeylər. Bax, bu ərazi kəndlərin örüş yerləridir, əkin yerləridir. Həmin şirkət, bax, görürsünüz, torpağın üst qatını qaşıyır. Kənd cəmaatı da gəlir, kənd sakinləri də gördüyünüz kimi eşidə biləcəklik var, gəlirlər. Bax, hamısı bir-bir yaxınlaşırlar, bəziləri zəng elədi, biz də gəlir. Bax, bura hayıfdır, bax, qara torpaqdır. Bax, buna bax. Belə torpağı məhv eləmək olar. Üst qatını sıyırırlar, üst qatı sıyırırlar. Göstər təzdən. Bax, qardaş. Qara torpaqdır. Bax, belə torpağı məhv eləmək olarmı? Bu necə vicdanları, şərəfləri götürür? Mən baxım ki, bax, hər yer bax belədir. O biri tərəfdə belə olub. Baxın, gəlir torpaq. Orada qazıntıdır. Orada qazıntıdır. Gəlin, zəhmət olmasa, baxın onun altına. Gör, nə vəziyyətə qoyublar. Bu Allah götürməz. Gedək, baxaq.
gəlin, böyle orada, bak çəkin zəhmət olmasa, bak maşınları yüklənin. Maşınları yüklənin, çəkin zəhmət olmasa. Bak indi görəcəklər bizi, söndürüb yaxçı kimi də, texnikanı qaçacaq. Bak maşınları yüklənin. Bak o cür göstərdiyim torbağın əvəziyyəti salın. Bak hamısı bak qazılmadı, olmaz hep elə. Allah. Erməni başa düşdü ki, vandaldılar, orada terror eləyirlər. Devlətimizin tədbiri Laçın dəhlizi ki, yəni daşınır ekologiya, bak eyni, bak içimizdə ona ermənilər eləyir, bak. Burada lazımdır ki, piket keçirilsin, etiraz bildirilsin. Bak kənd cəmaatı da hamısı gəlir. Bəziləri bir çoxsu xəbəri tutanlar için, çoxsu, çox deyir, yəni söz. Növbədətdə cəmaat hamısı qoyunda, maldadır, heç kim gələ bilmirlər bura. Nədir burada, nə baş verir? Bizim əkin sahələrimizdir, qardaşım. Bu dövlət bu sahəni, baba İminnovoy bu sahəni bələdiyyə torpağında qoydu ki, torpaq verilməyən insanlar üçün şəhərdən kəndə köçüb gələn insanlara arendaya kimi də dövlət müqaviləsi ilə verir 6 aylıq əkilik, biçilik. Bizdə mənim şəxsən rayondan gəlmişəm bura, torpaq verilməyib mənə dövlət pay veriləndə. Bu torpağı bana mən əkirdim, 7-8 ildir mən əkirdim. Aldılar mənim əlimdən, verdilər bana qazıntıya. Bizim bələdiyyə sədrimiz Əbülfəz müəllim. Muradov Əbülfəz. Muradov Əbülfəz müəllim. Aldı, mənə də dedi ki, Noruz müəllim, istəyəcəni icra hakimiyyəti burada əkin əkir. Bir bura, bir də çayın içində gedək göstərəcəm. Bizim torpaqda alıb, Noruz müəllimin adından istifadə edir ki, Noruz müəllim əkib. İndi də əkilən sahələrdir bunlar, hamısı, bax əkilən sahələrdir. Hamısını qazıyırlar, pis günə qoyurlar. 3 ay bundan qabaq da gedək orada inəyin gerini də göstərim. 2000 manatlıq inəyim açdı qayadan öldü. Allah haqqı. Mənə bir hektar yer qalmıyor bizim heyvanı. Mən tövlədə heyvan saxlayıram. Kətdə yaşayıram, tövlədə heyvan saxlayıram. Daha bax, gedib Bakıda saxlayardım da Nərmanovda tövlədə. Buranı niyə qazırlar? Bu səbəb nədir? Heç nə, xam maldır. Bir dənə polad inşaat gəlib bura. Aydın polad, bəli. Aydın polad deyə bilmirəm. Orda bax onlar gəlib bunu daşıyır oradan xam malı yığıblar özlərini satırlar. Başlayırlar bu dövləti, torpağın yani bu torpaqlar kəndli mülkiyyətində olan torpaqlardır. Kəndi mülkü. Bələdiyyə mülkiyyətində olan. Kəndi mülkiyyətindədir, bələdiyyədədir yəni. Yox, yəni kəndlilərin istifadəsinə verilmiş torpaqdır. Ha, bəli. Sizin icazəniz olub buranın belə qazılmasına? Yox, yox, bizə kim gəlmişəm var mı? Əkməyi qoymadılar məni. Bizə sayan yoxdur, bir qram yəni bizdən təsəvvür. Fikrimizi önəmli bilmirlər ki, nə olan şeydir. Hamısı gəlir öz başından, gəlirlər qardaş, kim haradan istə ekskvator qoyur, alırlar pulun, qazı ilə. O gün nə inə yaşıb ölüb burdan. Kimə deyək dərdimizi, deyəmir dərdimizi, ancaq rüşvət xorluqla məşğullar. Kimi bir metr torpaq vermirlər, kəsimadır, əksin becərsin. Ancaq qazıyıb, töküb, satırlar. 6 ildir mən işlədirəm, bax bu torpağı, bax bu bələdiyyə torpağı. İdarəsini ödüyürdüm dövlətə hektarla. Əkirdim ki, mən rayondan gəlmişəm, mənə pay torpaq verilmir bu kətdə. Yoxdur bizdə pay torpaq. Dövlət bölgə olandan sonra köçmüş. Cəmaatı da aldatdılar ki, satın bizim yaxşı olacaq, iş olacaq. 2000-dən hektarın yığdılar bütün kənd cəmaatından ki, alın, burada iş olacaq, nə bağ salacaq, bostan salacaq, işləyəcəksiniz cəmaat. Satdılar kimsə imkanlı şəxsə, satıblar, indi də ki, heç nə, özlərinə əkirlər, biçirlər, kənd cəmaatı qalıb qara gündə. Heç nə torpağı var, nə dolanışığı var, nə iş yeri var, nə bir şey var, heç bir şey. Ancaq belə, boş bekar. Özlərinə əkiblər, yetişdirirlər, onu satırlar. Əkinləri qazıyıb satırlar. Bunlar hamısı əkindir. Buyurun, Aqsaqqal, bu da kənd sakini kimi xahiş edilən bu Aqsaqqal. Buyurun, nə deyə bilərsiniz? Yəni gördüyünüz kimi, bax, o eskavatorları da çək, maşınları da çəkin. Gördüyünüz kimi, bu bələdiyyənin torpaqları da hamısını qazıblar, bir an qoyublar buranı. Cəmaatın malını, heyvanı örüş yerdir bunlar. İndi hardan aparsın, hardan keçsin buradan heyvan apar, heyvan saxlayan. Bu kənd yerində yaşayan da 5 dənə heyvan saxlayır dolanmağına görə. İndi hardan neynəsin, imkan vermirlər. Ekologiya, niyə baxır, ekologiya nazir. Muxtar Babayev, Canan Nazir, belə şeylərə baxın. Xahiş edirəm, tədbir görəsiniz. Niyə baxır olar? Yala, tozdan yaşamaq olmur, kənd yerində tozdan yaşamaq olmur. Ancaq tozdur. Aşağını çəkəsiz görərsiniz. Evlərin üstünü qazıb satırlar bir başa. Bunun altı kənddir. Altı kəndi yaşayış məntəqəsində hamısı, kənd cəmaatı yaşayır. Kəndisi də qazılır. Bir bura dögül, qardaşım. Bütün kəndin ərazisi, bələdiyyə torpaqları nə qədər var, hamısı qazınır. Hamısı da əkin mülkiyyətidir, ya. Yəni otlaq yeri, hələ belə sayın içi zadı dögül. Hamısı əkin, bax bunu o vaxt bölgüdə, mən bu kənddə, yəni atam olub, böyüm olub, indi rəhmətə gedib, Allah ölən nəfsə rəhmət eləsin. Hamımız olmuşuq, bu torpaqları saxladılar ki, rayondan, Bakıdan gələn insanlar torpaq əksin, becərsin heyvanatın üçün. Mən indi bax kəndin içində get, mənə tövləmə bax, mən tövlədim. Siz icra basın qəbulunda olmuşsunuz? Bəli, olmuşum.
Başçının qəbulunda olmuşdur. Yox, biz qəbul edə bilmirik qardaş. Gedirik biz qəbulə. Çıxırlar oradan sağ. Yox, yəni bu problemimizi demisiz aidiyyatlı qurumlar. Heç bizim qəbul edən yox. Ha, bələdiyyə deyir. Bələdiyyə deyir. Bələdiyyə demə deyir. Bələdiyyə demişəm, bələdiyyə deyir ki, dövlət əhəmiyyətli işlər gedir. Ona biz qarışa bilmirik, mənlik deyil. Deyir, dövlət əhəmiyyətlidir, mənlik deyil. Mən bilmirəm. Bu torpağın qiyməti yoxdur. Mən bir göstərdim sizə, qara torpaqdır. Milyonlarla təbiətə ziyan dəyir. Bunu bir də istəsə öndə gətirib bura torpaq yığa bilməzsən. Yox, torpağı bax, qardaş, bax çək o maşınları çək. Qardaşım, bax. Bir gündə daşınmayan yerdən bir 2000 maşın gedir burdan. Mən xahiş edirəm aidiyyatı qurumlara, baş prokurorumuz Kamran Əliyevə. Bu hazır sizin tağ materialdır. Baş şikayətçilər var, vəziyyət nə gündədir, gözlə görürsən, faktdır da, görsən kəndə bələdçi lazım deyil. Xahiş edirəm tədbirin görün. Daşınmağı da o yana qalsın. Bax, gedək gün, baxaq on. Bir dənə kəndin içində 20 dənə yol açıblar. Bütün sahələrimizi dağıdıblar, yol açıblar. Yolu bağlamışlar hələ. Açdılar. Onsuz da düşdün, olacaq o. Gəlin, bax, kəç zamanı. Gəlin, xahiş edirəm. Çox ağır. 60 min deyil, çox ağır. Çox ağır gedim, 6 boşalım. Bax, bunun 6, 10 metr girib içəri. Buradan gəl mənə, bir də o dərinliyinə bağ, zəhmət olmasa. Bax, dala çəkin, uşaqlar, dala çəkin. Gəlin buradan, gəl, qoq. Gəlin, bax. Gəl bu tərəfə, sən Allah gəl bu tərəfə. Bax, öldü. 2000 manatlıq inəyim açdı oradan, öldü qardaş, valla. Bax, o çayın içi əkin sahəsidir, düz. Bax, oranı görürsən nəzə. Bax, bu da tok 150 minliydi, 160 minliydi tokdur. Təzə çəkiblə, taxta körpü su anbarından. Bax, baxın, heç 10 metr ərazi qalmayıb solbalarla qazınan yerin. Bunu da biz saxlamışıq, kənd cəmatı qoymadı ki, toklar aşacaq, bacar olacaq, yayın günü idi, hər yer quraqlıq idi. Biz saxladıq, yoxsa qazırdılar. Gəlir, bax, eşitim, qardaş. Gəlir, dərdir. Bax, qardaş, hələ gedib, indi aşağı çəkilişi göstərəcəm sənə, bax ora. Orada bax, şey, 1000 hektarlarla gedib, 200 metr dərinliyi var. Qazını bir yerin aldı. Əkinləri çəkir, bax, bərbad ala salırlar əkinləri, bax. Ancaq yeşik daşlardır, bu tərəfdə əkinlər var. Qardaş, biz 97-ci ildə sevindik ki, ulu öndərimiz bizə Heydər Əliyev. Allah rəhmət eləsin ona. Amin. Bizə torpaq verdi ki, kətçilər dolansın, yaşasın. Tapşırdı, hamını da eləyirdik, hamını da cəmaat torpaqla dolanırdı, qardaş. Valla gəlib aldılar əlimizdən, hamısın. Allahdılar kət təsərrüfatı nazirinin adı ilə 2000-dən torpaqları yığdılar ki, bax, təzdən bura üzüm sahələridir, hamısı, Rusun vaxtından. Təzdən üzüm sahələri sallıq, kətçilər işləmək üçün, dövlət üçün. Allahdılar, onu da əkasova şəxsi alır. Cəmaatı da belə bezdiriblər. Bax, əkin sahələrinə düşən daşlara bax, qazıntı zamanı bax. Yuxarıdan gəlir. Onlar kombayn necə pisəcək? Kim baxacaq onlara? Bax, belə bezdirirlər, milləti alırlar torpağa əlində. Bax, yani hamısı onlar kənd cəmaatı torpağa. Deyə qardaş, qoyun saxlayan da top şeydir, qoyun ötərir. Qardaş, kənd cəmaatı deyə, bax ki, nə? Nə deyə bilər, qardaş? Nə baş verir burada? Aha. Şeyləyiblər də, adı nədir? Şumlayıblar. Qazırlar. Qazıb daşıyıb aparırlar da. Hə, yer yox. Heyvanlarınızı oturmağa yer yoxdur. Yox. Daşdıqdan. Qardaş deyirlər ki, kənd cəmaatındakı şeydir, Bakıdan, yəni kənd cəmaatı Bakıdan şeydir. Mən də gəlmişəm Bakıdan bura ki, qardaş, gəlim kənd təsərrüfatında məşğulumdur burada. Özüm aprel döyüşlərinə iştirakçıyam. Gəlmişəm qardaş, burada da heyvan otarmaq üçün, saxlamaq üçün. Bir dənə yer yoxdur otarmağa. Baxın, göz qabağında da burada harda tutasın heyvan. Biz çəkib göstərdiyi ümid edirik ki, təbiətə qarşı düşmən mövqe sərgiləyənlər kreslodan durub əraziyə baxış keçirib nə boyda təhlükə ilə üz-üzə olduğumuzu anlayacaqlar. Bu arada qarşı tərəfində mövqe olarsa işıqlandırmağa hazırıq məsələ diqqətimizdədir.